Göygöldə 4 az yaşlı uşaq kimyəvi maddədən zəhərlənib. Az yaşlıların zəhərlənməsi ilə nəticələnən hadisə rayonun Heydər Əliyev prospektində yerləşən 52 saylı evdə yaşanıb. 12 yaşlı Hacıyeva Məhərrəm Arzuman qızı və onun bacısı Könül Hacıyeva, həmçinin xalası qızları 11 yaşlı Məmmədova Aysu Akif qızı və 12 yaşlı Rüstəmova Şərqiyə Tofiq qızı zəhərlənmə diaqnozu ilə Göygöl rayon mərkəzi xəstəxanasına çatdırılıb. Bəli, dünənlər 10 avqust tarixində axşam saatlarında 4 nəfər yeni yetmə kimyəvi maddə zəhərlənməsi ilə təcili tibbi yardım bölməsinə müraciət etmişdi və dərhal təcili təxirəsalınmaz yardım göstərdikdən sonra 2 nəfəri Gəncə Birləşmiş Xəstəxanasına göndərilib, 1 nəfərə deməli klinik Bakı şəhərin klinik tibbi mərkəzi toksikologiya şöbəsinə göndərilib, 1 nəfərə isə aparılan müalicələrdən sonra vəziyyəti kafi vəziyyətdə evə ambulator müalicə üçün evə göndərilib. İlkin məlumata görə uşaqlar heyvanlarda istifadə olunan kimyəvi maddəni saçlarına və bədənlərinə sürtüblər. Daha sonra isə qida qəbul ediblər. Nəticə etibarilə onlar zəhərləniblər. Əldə etdiyimiz son məlumata görə stasionar və ambulator müalicəyə buraxılan digər 2 uşaq da valideynlərinin təşəbbüsü ilə paytaxta aparılıb. Onu da qeyd edək ki, zəhərlənən digər 2 uşaq Astafa rayonundan xalası ilə qonaq gəlib. İlham Məmmədov, Nazir Quliyev, Səs TV, Göygöl.